Meliorasiya və su təsərrüfatı işçilərinin peşə bayramı ölkəmizin bir çox bölgəsində olduğu kimi Axtafa rayonunda da qeyd edilib. Tədbir iştirakçıları əvvəlcə Heydər Əliyev Xatirə Parkına gələrək ümummilli liderin abidəsini ziyarət edib, önünə tərçiçəklər düzərək xatirəsini ehtiramla yad ediblər. Tədbirdə çıxış edən natiqlər su təsərrüfatı və meliorasiya işçilərinin peşə bayramı münasibəti ilə bu sahədə çalışan hər bir işçini təbrik ediblər. Vurğulanıb ki, meliorasiya və su təsərrüfatının respublikamızın iqtisadiyyatında, regionların sosial-iqtisadi inkişafında, ölkə əhalisinin ekoloji cəhətdən təmiz və dayanıqlı ərzaq məhsulları ilə etibarlı təminatındakı rolunu nəzərə alaraq, dövlət başçısı su təsərrüfatı və meliorasiya işçilərinin şərəfli əməyinə yüksək hörmət əlaməti olaraq, onun miqyasını daha da genişləndirərək, 5 iyun gününü su təsərrüfatı və meliorasiya işçiləri günü peşə bayramı kimi qeyd olunması barədə 14 may 2014-cü il tarixli yeni sərəncam imzalayıb. Tədbirin sonunda su təsərrüfatının inkişafında fəal iştirak edən bir qrup əmək qabaqçılığına fəxri fərmanlar təqdim edilib. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.